Salam dostlar, bu videoda sizlerle beraber Clash of Clans oynuyoruz. Demeli, devam ediyor oyunumuza. Ben 131 seviyem bildiğiniz gibi. Ben şimdi bu ağaçları bir toplayayım. İçinden daş at. Sonra bir savaş eleyek. Gördüğünüz gibi. Görürsünüz burada. İlk önce Çinci köyden bir savaş eleyek. Görek ne olur, ne olmur. Ha dostlar. Mənə lazım olan şey nədir? 1700 qızıl fırın üçün, nə bilim, yıldız laboratoriyası. Türk dilindədir. İndi isə biz devam edirik oyunumuza. Birinci mən sürətləndiricidən bir istifadə edeyim. Daha sonra baxarıq. Hə, baxırıq. Sürətləndirici də istifadə edilir hal-hazırda. Baxırıq ulduz laboratoriyasında hər şey maksimumdur dostlar. Maksimum dərəcədə yüksəldilibdir. Hə, davam edirik. Davamlar, davam, davam, davam. Ha, bu da artıq gördüyünüz kimi öz yenilənmə vaxtını doldurur. Yəni yenilənib qurtaracaqdır. Gördüyünüz kimi yeniləndi və savaşa keçirik. Hə, dostlar. Gördüyünüz kimi bu şəkildə bir yer geldi kafamıza. Şimdi biz buranı gözden geçirerek elden çıkarak diye bunlardan istifade edelim. Bir de oksijen götürdük mü? Oldu. Ben öncelikle bu bakırda yeri temizleyeyim. Sonra ardından yüzüm eliyek. Ha bak, burası zayıf. Bunu aha, bunlardan istifadə edirəm. Aha, devam edirik artık dostlar. Demek bunlardan da istifadə edib. Deyək, bak bunlardan götürdük. Yok dostlar, indi qabağa getməyə çalışırıq. Bu əzici problemdir, həmişə. Aha dostlar, gördüyünüz kimi köyün %29-unu almışıq. %29-u bizdədir. %33 oldu. Görürsünüz onsuz da. Aha dostlar, artık 40%'a çatdıq. 40% yani çatmışıq. 44% bir 50% alsalar mən bir ulduz alarım məsəl üçün. Aha dostlar, artık aha budur. Qava geçin. Onu da alsaydım ne olardı ki? Aha dostlar, artık burada təslim olaq. Herhalde uzunmuşam çünkü 46% hiçbir şeydi. Ama kazandım. Maraqlı bir şekilde kazandım. Özünü anlamadım. Yəqin mənim ulduzum çox oldu. İndi fırını yükseltməyə çalışacağım ama bakın dostlar, yükselmemişten de bak. Savaş elin sonra yükseldim. Çünkü bilirsiniz ki yükseldim zaman istifadə edilmişsiniz hemen korunmadan. Hə dostlar, devam edirik bu çəkimimizə. İndi isə nə var burada? Görürük ki, qabağımıza çox güclü bir köy çıxıbdır. Köyün divarları olsun, zəif ama öz güclüdür. Köyün öz güclüdür, belə də ki, bunlardan istifadə edək. Bak, devləri bırakıram. Hə dostlar, artıq gördüyünüz kimi buradan ayda savaş maşınını bitirdim. Savaşta. Neyse dostlar, devam edelim kalanlarla. Dostlar, artık buradan koyaq. Aha. Ha, ilerleyirik dostlar. Ha, gördüğünüz gibi. Ha, bunu da kazanamayacağım. %29 hiçbir şeydi yani. Görək de indir ne olur. İnşallah bəxtim gətirir, udaram. Her neyse, mən indi əsas köydən saldırmağı istəyirəm. İndi buna baxaq görək. Uduzmuşuq dostlar. Uduzduq dostlar. Gördüyünüz kimi. İndi isə yeni bir köy var. Ama bu dəfə fərqli bir stillə savaşacağım.
Görünüşe mi bakın? Ancak barbar götürerek. Ha dostlar artık. Aha bakın buranı götürmek bile. Buranı da böyle kuruk vererek. %34 keçəcəyik, 36%, 40%, 49, 50% dostlar. Aha, 50% aldım. 54 oldu. Görürsünüz. Ha dostlar, 54% vurduk yani. Çok asan bir şekilde barbarların vasıtasıyla. Barbarları muhasire uğrattım ama o bir şey yaramadı. Hiçbir şey yaramadı dostlar. Ha dostlar, bunu ağarak. Ha dostlar, barbar. Bebek ejderha. Okçu ha. Ha dostlar artık buranı da götürək. Mən bu əzcini alım. Əzci həqiqətən problemdir barbarlar üçün. Bilirsiniz onsuz da. Mən bunu da götürüm. Ama gördüğünüz kimi bunların görünmə vaxtı var. Görünürlər sırazı vaxtı bitən kimi. Ona görə də biz bunu alaq bir sağlam şəkildə. El çəkmərəm ki. Vsyo dostlar, bunu aldıq. İndi isə aha, divarı almaq üçün bundan istifadə edeyim yoxsa ha, bunu belə irəlilədək. İçəri doğru hərəkətə verək bunları. Ha dostlar, el çəkmərəm ey. Yəni dostlar, mən də özüm də sıxılıram. Bunu qutarandan sonra isə ikinci göydə saldırı eləyəcəyik dostlar. Hə, dostlar artıq bilmirəm indi nə oldu. Yet baxarıq indi görək uduruq mu uduruq mu görərik. Ayda da uduruq neyse. Mən tez bazar bu fırına bir yükselmeye verim. Sonra ise devam eləyərik oyunumuza bir sonraki videolarda. Görək mənim 31 daş verək bunlara. Büyüdən 24 daş istəyir verək. Qəhrəmanları iyiləşdirək. Bunu da iyiləşdirək. Ha dostlar artıq tam maksimuma buradayıq hal-hazırda. Hadi bismillah getdik. Gördüyünüz kimi dostlar 469.264 qızıl, 343.365 isə iksir var. Bələdiyyə 10. Mən istəmirəm bura girmək. Bura nədir? Juiz istəmirəm. Bələdiyyə 10, klan da nəmi yerdə zaddı. Orada girməyim mən indi. Bu nədir belə? Burada girməyim dostlar. Yəni pis. İstəmədim.
Ha dostlar, 9 seviye belediye ama kızılı iksiri az idi dostlar. Ona göre de girmek istemiyorum. Ha dostlar, bura 10 level belediye, yani 10 seviye belediyesi var. Gördüğünüz kimi yaxşı bir köydü. Ben de bura gireyim. Demek bu şekilde. Aslında benim istifadə elədiyim ordu böyle kupa kasma kimi bir şeyler götürmək olur. Yani geçen kupa kazabilirsen o baxımdan sıkıntısı yoxdur. Yani yaxşıdır. O elektro ejder gönderdiler. Daha çıxıb bilirsiniz. Aha. Baxın bu qismə öfkəni buraxıb iyiləşdirmə basıram. Mən Valkyrları bir dəqiqə qollayıram ki onlar çox sürətli işləyirlər. Baxın. Aha, əla əla gözəl. Əla, aferin. Həqiqətən. Gözəl bir şəkildə hücumdayıq hal-hazırda. Hə dostlar. Baxın köyün ucu da anasını ağlatmışam. Gördüyünüz kimi. Hə dostlar. Artıq 79%'a çaktım. Çaktım bakın. Çattım dostlar. He dostlar. 16 seviyede benim. Okçu, barbar kralım. He dostlar. He. Bunu bacararsa 100% alsalar sevinirim. Ve alacaklar. Mütlak. Mütlak alacaksınız. Siz 100% mütlak alacaksınız. Ve alırlar. Neredeyse alırlar. Qıraqda bucaqda bir şey yok, bir şey yok. Şey yok. Alırım dostlar bunu. Tamamen özde. Ha dostlar artık. %100 aldım. Güzel. Güzel bir ganimetle ve 420.000 de bana verirler. Ve 420 bin aldım. 4 milyonum oldu. Lan. Ya bu ne kadar puldu? Ne kadar puldu bu? Bunu ben alabilmerem. Alamadım yine. Neyse kaldı dostlar. Neyse dostlar. Videomuzun sonuna geldik. Mütləq ve mütləq yeni bir video olacaktır. Buna inanın ve şüpheniz olmasın. Ve gelen videolarda görüşərik sizlerle inşallah. Hamınızı çok istedim dostlar. Sağ olun, salamat kalın, özünüze yaxşı baxın. Sağ olun.